Bizi bu 188 manatla qorxutmaq olar. Salam dostlar. Bu xanım aparıcının səsləndirdiyi cümlədə bir çoxumuzun anlamayacağı, çox az bir qismin anladığı, amma önəm vermədiyi, laf çox az qismin isə anlayıb əsəbləşdiyi səhv var. Videonu sona qədər izləsəz, həmin səhvin nə olduğunu anlayacaqsınız. Təbii ki, mənə dəstək olmaq üçün də videonu öncədən bəyənin. Bir məlumatı da nəzərinizə çatdırım ki, verilişimizin sponsoru A-Class dondurmalarıdır. Keyfiyyətə çox önəm verənlər üçün tövsiyə edirəm. A-Class alın, dadına baxın, sonra mənə çox sağ ol deyəcəksiniz. A-Class dondurmasının dadına baxın, bütün dərdləri geridə buraxın. Ya, bizi bu 188 manatla qorxutmaq olar. Deməli, bu xanım aparıcının 80-ə 80 deməsi bir aparıcı üçün çox yanlışdır. Əziz dostlar, ürəklər. Bilirəm, sizin də aranızda 80-ə 80 deyənlər var. Məlum məsələ, çoxluq 80 işlədir. Ümumiyyətlə, 80-ə 80 demək bizim dilimizə necə paz olub, tarixçəsini bilmirəm. Azərbaycan dilində 80 sözü yoxdur. Azərbaycan lüğətində 80 sözü yoxdur. Aparıcı olmayan insanları başa düşmək olar. Amma bir insan aparıcıdırsa, demək ki, Azərbaycan dilini əla bilməlidir. Bu, onun boynunun borcudur. Baxmayaraq ki, Azərbaycan televiziyalarında əksər aparıcılar Azərbaycan dilini fərli başlı bilmirlər, ağızlarına gələni danışırlar, bu ayrı məsələdir. Təbii ki, aparıcı olmayan insanların da ana dilini bilmək borclarıdır. Yəni, bu da ayrı bir məsələdir. İndi gələk beynimə iynə batıran həştad sözünə. Birincisi, həştad fars sözüdür. İndi deyə bilərsiniz ki, dilimizdə o qədər əcnəbi söz var. Buna niyə ilişmisən? Əziz dostlar, Azərbaycan lüğətinə keçmiş və millilləşmiş sözlər var, bəli. Elə bəli sözü də fars sözüdür. Sadəcə Azərbaycan lüğətində var deyə rahat işlədirəm. Əslinə qalsa, dünyanın bütün xalqlarının lüğətinə başqa bir xalqların dilindən keçən sözlər var. Həştad sözü isə Azərbaycan lüğətində ümumiyyətlə yoxdur. Əgər həştad sözünü müdafiə eləyəcək adamlar olacaqsa, bilirəm ki, olacaq, o zaman onlara deyim ki, 8-ə də həşt deyim. Çünki həşt 8 deməkdir. Baxın, dostlar, 6, 60, 7, 70, 8, 80, 9, 90. Bir gün varsan, bir gün yoxsan. Yox olmamaq üçün də dilimizi qorumalıyıq. Həştad yox, 8, 80. A-Class dondurmasının dadına baxın, bütün dərdləri geridə buraxın.